Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, dəyərli izləyicilər. Milli Xəbər TV-nin həkimlə biz proqramının bu dəfəki qonağı həkim fizioterapevt, osteopat Südabə Əliyevadır. İlk öncə istərdim osteopat nədir? Yəni bu xəstəlik necə yaranır? Bununla bağlı istərdim ki, bizim izləyicilərimizə məlumat verəsiniz. Xoş gördük sizi. Yəni osteopatiya əl ilə müalicədir, belə deyək. Onurğa xəstəlikləri, oynaq xəstəlikləri ilə məşğul olur. Yəni, çox təhlükəsiz, yumşaq bir metoddur. Osteopatiyanın tarixi də çox qədimidir, keçmişi. 1874-cü ildə Andrew Taylor stil tərəfindən, Amerika həkimi yəni, tərəfindən kəşf edilmişdi. Daha sonra Almanya və Rusiya ölkələrində geniş yayılmışdır. Bizdə Azərbaycanda bu metod düzdür. Mən bir neçə çalışsam da, amma hələ də tam yayılmamışdır, çox təəssüf. Osteopatiya orqanizmdə hərəkətliyi və elastikliyi bərpa edir. Yəni, əsas funksiyası bunun. Yer gəlmişkən, yayılmamasının səbəbi nədir? Niyə bizim insanlarımız, yəni bu sahədə maarifləndirmə işi azlama? Yəni, başqa hansı səbəblər var? İstərdim bunu bəyəndirəsiniz. Yayılmamasının səbəbi çoxdur. Yəqin ki, insanların, bilmirəm, yəni bizim ölkəyə hələ də tamamilə, tamam gəlib çıxmadığına görə, əlbəttə ki. Amma belə deyək ki, mən artıq neçə illərdir bu işdə çalışdığım üçün bir çox insanların da xəbəri var və insanlar çox müraciət edir və effektlərimiz də çoxdur. Əsasən, hansı xəstəliklərə müalicə edirsiniz? Osteopatiya daxili və xarici orqanlarda baş verən bütün problemlərlə məşğul olur. Amma əsasən onurğa xəstəlikləri, skaliozlar, osteoxondrozlar, fəqərvaz diz yırtıqları, miqren, aşağı ətraflarda hərəkət məhdudiyyəti olan xəstəliklərdə, daxili orqanlarda, diafraqmada problem varsa, daimi baş ağrıları, qan dövranı pozğunluğu, yəni bunlarda daha çox effektini verir. Uşaqlarda əlbəttə ki, skaliozlar bir dəqiqə çoxdur, yəni uşaqlarda müraciətlər çoxdur, displaziyalardır, düzpəncəllikdir, yəni çox effekt verir osteopatiya bu xəstəliklərdə. Masajmanın, terapiyanın, masajın, osteopatiyadan bunların ümumiyyətlə arasında olan fərqləri istərdim izahını verəsiniz. Manual terapiya Azərbaycanda neçə illərdir, yəni manual terapevtlər olub, hal-hazırda da var. Amma manual terapiya biraz sərt müalicə metodudur. Orada, məsələn, xrus deyirlər, sındırmalar çox olduğu üçün fəsadlar verə bilir bəzən. Amma osteopatiya çox yumşaq və təhlükəsiz bir metod olduğu üçün və əsasən mobilizasiyalardan ibarətdir. Yəni, bu xüsusi hərəkətlərdir. Yəni, tutaq ki, çiyində problem varsa, çiyində elastiklik verir. Yəni, bağları, çiyin əzəllərini gücləndirməklə, yəni, o problemi biz aradan qaldırırıq osteopatiya metodu ilə. Amma çox insanlar osteopatiyanı masajla və yaxud manual terapiya ilə səhv salır. Yəni, bu barədə məlumatı olmadığı üçün çox təəssüf. Yəni, masaj da yaxşıdır, mən demirəm, amma masaj sadəcə olaraq bu klasik masajdır. Sadəcə olaraq bir balaca qan dövranını, belə deyək ki, gücləndirir, beyin qan dövranını gücləndirir və xəstədə biraz yüngülləşmə olur. Amma bu tamamilə müalicə deyil, tam olaraq müalicə hesab olunmur. Amma osteopatiya isə problemin kökündən həll edir. Yəni, fəqərlər arasındakı olan o sıxılmış fəqərələrdir və yaxud burxulmuş fəqərələrdir. Yəni, bunlara da köməyi çoxdur. Ümumiyyətlə, bu yöndə, yəni, hansı ki sizin müalicə etdiyiniz vasitələrlə bağlı, yəni, osteopatiya bağlılıqla bağlı müraciətlər nə dərəcələrdir? Yəni, əsasən, əhalinin hansı təbəqəsi müraciət edir? Məsələn, uşaqlarda belə deyək də, adətən orta məktəbli uşaqlarda biz şahid oluruq ki, bəzən biz müxtəlif informasiya vasitələrini deyişdirir ki, həddindən ağır çantaların qoyulması bu onurğa xəstəliklərinə və yaxud da oyna xəstəliklərinə yönəlir. Siz necə düşünürsünüz bir mütəxəssis kimi? Ümumiyyətlə, müasir insan bu dəqiqə çox oturur, 10 saat, 12 saat, 8 saat, hətta kompüter arxasında, masa arxasında, saatlarla. Yəni, oturaq həyat inanın ki, şərtdir. Hər bir insan öz-özlüyündə osteopat ola bilər. Yəni, osteopatiya sırf nə ilə məşğuldur? Hərəkətlik və elastikliklə. Əgər insan gün ərzində 6 saat, 8 saat, 10 saat əyləşirsə, heç bir fiziki iş görmürsə, piyada gəzmirsə və yaxud telefonla danışıqlardır. Ümumiyyətlə, yəni, bunlar mütləq öz problemini yaradır müəyyən bir vaxtdan sonra. Uşaqlarda da həmçinin, son vaxtda skaliozlar artım çoxdur.
Hətta 3 yaşından başlayıb. Əvvəllər 7-8 yaşında müraciətlər olurdusa, uşaqların o keçid dövründə olan problemlər yaranırsa, amma indi çox təəssüf ki, yəni 3 yaşından artıq müraciətlər başlayır. Yəni yeni doğulmuş uşaqlardır. Məsəl üçün tutaq ki, uşaq yeni bir dünyaya gəldi. Bax, onlarda da belə hallar olurmu? Çox olur. Çünki doğuş travmaları olur. Həm də indi analar birbaşa uşaqları yeriməyə məcbur edirlər, amma bu faciədir artıq. Yəni, bu çox risklidir. Uşaq iməkləməlidir. İməklədikcə dizlərdə olan o onurğa əzələləri çox inkişaf edir. Amma birbaşa, məsəl üçün, gəzən uşaqlarda onurğa ərikləri daha çox problem olur. Ona görə lazımdır uşaqlar iməkləsin, onurğa üstündə olan, yəni inkişaf getsin, daha sonra gəzmək. Yəni, ümumiyyətlə, bu biraz ginekoloji istiqamətdən olan sual olsa da, amma sizin sahəyə belə başa düşürəm, biraz bağlı gəlir. Tutaq ki, belə deyək ki, uşaq bir var təbii yolla dünyaya gəlir, bir var kesir, yəni qeysəriyyə üsulu ilə dünyaya gəlir. Yəni, bu ancaq hansı formada dünyaya gələn uşaqlarda daha çox rast gəlinir? Həmin vaxtı ginekologdan çox şey asıldı, demək olar ki. Bəlkə də hər şey elə ginekoloqdan asılıdır. Çünki doğuşun o, əgər travması varsa, mütləq onurğa sütununda öz sözünü deyəcəkdir vaxt keçdikcə. Müəyyən bir vaxt keçdikdən sonra uşaq 2 ayından sonra, 3 ayından sonra, 6 aydan sonra artıq bu problem üzə çıxacaq. Yəni onun elə bir o qədər də önəmi yoxdur. Yaşlı insanlarda bu xəstələrin hansı formaları daha çox müşahidə edir? İnanın ki, yəni əvvəllər daha çox yaşlı insanlar müraciət edirdilərsə, indi dizim ağrıdır, dizim belə bir hallara biz çox rast gəldik. Bəli, əlbəttə ki, qidalardan da çox şey asılıdır. Yəni, bizim istifadə etdiyimiz qidalarda kalsium çatışmamazlığı çox az olduğu üçün, indiki gənclər göyərtidən, ağartıdan istifadə etmədiyi üçün, yəni ximikatlar üçün, yeməklər çox istifadə etdiyi üçün, əzələlər də havadan və qidadan qidalanır, əsas əzələlər. Onurğa tərəf əzələlər, yəni hərəkətlilik, və yaxud qida qəbulu, bunlar çox vacib bir şərtlərdir. Ona görə də problemlər son vaxtlar həm yaşlılar, inanın ki, yaşlılardan çox, indi bu dəqiqə cavanlarda daha çox problem çoxdur. Bu, belə deyə də, osteopediya xəstəlikləri, yəni vaxtından müalicəsi getməlidir. Deyək ki, sizlərə müraciət etməlidir, mütəxəssisə belə deyək, müraciət etməlidir, hansı fəsadlara yol açır? Onurğa xəstəlikləri ümumiyyətlə hər gün inkişaf edir, heç durmadan, artır ki, azalır. Çox vaxt bizdə belə bir deyim var ki, Azərbaycandan gedir söhbət ki, belim ağrıyır, sabah keçər, sonra gedərəm, gələn ay gedərəm, həkimə müraciət edərəm və yaxud belə bir söhbətlər çoxdur. Amma onurğa xəstəlikləri hər gün durmadan inkişaf edir. Adi osteoxondroz deyib keçməyək, yəni osteoxondroz dedikdə artıq bu problem başlayıbsa, birinci etapındadırsa, hər gün pasiyent boynunu şaqıldadır, dartır, biraz yüngül masaj edir, hə, mənim problemi həll oldu deyə belə bir şey yoxdur. Yəni, mütləq bu problem başlayıbsa, artıq bu etap-etap belə deyək ki, davam edəcək. Ona görə lazımdır vaxtında həkimə müraciət etmək, onurğa xəstəliklərinin hər hansı bir kiçik bir problem olsa belə, çünki kiçik bir problem olduqda müalicə də çox rahat olur, yəni rahat gedir, tez bir zamanda həll olur. Təşəkkür edirəm, doktor. Başqa bir maraqlı bir sual, ümumiyyətlə, ictimaiyyətimizdə, cəmiyyətimizdə də bəzən biz istəsək də, istəməsək də o suallar bizi qarşılayır. Misal üçün, birinin qısasında birə balaca ağrı hiss etdikdə, o da dediyinizsə, kürək ağrıları və yaxud da digər onurğa ağrıları müşahidə edildikdə dərhal aplikə müraciət edir. Və aplikdən tezcə bir maz verirlər, insan ki, düşünür ki, qarşı tərək artıq bu mazla öz problemini həll edəcək. Bax, buna münasibətiniz necədir? Yəni, doğrudan mı apteksi, əzzacı bu məsələdə bizim vətəndaşlarımıza, pasiyentlərimizə kömək edə bilər? Belə bu problemlərlə biz demək olar ki, hər gün qarşılaşırıq, çox təəssüf ki. Belə bir şeylər var ki, indi insanlar hər hansı bir reklamda gördüyü bir maz üçün müraciət edir. Amma belə bir şey deyim ki, yəni mazlar, bütün mazlar individualnidir. Yəni, onlar hamısı tərkibi eynidir və problemi həll etmir. Və bu yaxınlarda belə bir çox, elə sizin sözünüzə qüvvət, çox əsəbləşdim ki, pasiyentə mən dərman yazmışdım, iğnə yazmışdım. Yəni, həmin iğnənin tərkibi 11 dənə bitkidən hazırlanıb. Yəni, tamamilə süni ximikatdan uzaq bir dərman idi, iğnə idi daha doğrusu. Yəni, aptekdə işçi baxıb, siz niyə
qarmonlu iynələr vurdurursunuz özünüzə demişdi. Yəni belə bir hadisələr hər gün baş verir. Yəni hər kəs öz işini görsə, mənə elə gəlir ki, Azərbaycanda problem olmaz. Çox yaxşı olardı. Yəni daha bizim valideynlərimizə belə də nəzərə alsaq ki, fərqli idilərimiz ki, öncə qeyd etdiniz ki, bizim yeni doğulmuş uşaqlardan tutmuş, uşaq tədricən böyüyən yeni nəsildə bu müşahidə edilir. Yəni demək biz narahat olmalıyıq bu məsələyə görə. Demək artıq həkimlərimizə müraciət etməliyik. Demək bu münasibətdən, bu aspektdən valideynlərimizə, vətəndaşlarımıza tövsiyəniz nədir? Mən əsas sözüm analaradır. Yəni uşaqlara uşaq vaxtı, lap keçid dövrünü hətta başlamamışdan əvvəl onurğasına, ayaqlara, əllərə çox diqqətlə yanaşmalıdır və diqqətli olmalıdır. Elə bir valideyn var ki, inanın ki, uşaq 2-ci, 3-cü dərəcə skalyoz var uşaqda, amma ananın hələ də xəbəri yoxdur. Bir də ana baxır ki, artıq 3-cü dərəcə, 4-cü dərəcəyə keçmiş skalyozu var uşağın. Artıq çox gec olur. Yəni həkim də çətinlik çəkir müalicə etməkdə. Valideyn də stres keçirir, uşaq da əziyyət çəkir. Yəni bunlara yol verməmək üçün, yəni kiçik problemlər böyük fəsadlar törədir, yəni bilirik. Ona görə hər bir anaya sözüm odur ki, vaxtında uşaqlara çimizdirəndə, qamətinə, insanın qaməti onun gələcəyindən xəbər verir və uzun ömürlü olmasından xəbər verir. Əgər uşağın qamətində, çiyinlərində, aşağı, yuxarı varsa, boynunda, yerişində hətta axsama və yaxud hər kiçik bir asimetriya varsa, mütləq yəni osteopata, fizioterapevtə, travmatoloqa, vertebroloqa müraciət etməlidirlər ki, vaxtında bu problemi həll etsinlər. Doktorumdan söz düşmüşkən, növbəti sonuncu bir sualımı da verəcəm. Məsəl üçün, bəzi uşaqlarda biz müşahidə edirik ki, uşaq ayağı altı düz olur. Məsələn, deyirlər ki, bilək var arasında, bəzi onu hərbi xidmətə də atmırlar. Ayağının altının düzlüyünə görə. Yəni, bunun özü də bu yönündə bir prosesdirmi, bu yönündə bir problemdirmi? Yəni, ümumiyyətlə, belə deyək ki, yəni bir balaca o biganəlikdən çıxmağın zamanıdır. Deyilmi? Yəni, hardasa biraz o biganəlikdən çıxaq. Belə, və yaxud da məsələn müəyyən preparatlar var, siz məndən yaxşı bilirsiniz. Və yaxud da o ortopedik ayaqqabılar təklif edirlər. Bəli, bəli. Yəni pasientlərə, uşaqlara və yaxud da ki, deyək ki, ayaq əyriliyi zamanı o üzr istəyən jiletkalar olur ki, onu geydirirlər. Yəni bunlar özü sizin bu fəaliyyət sxemanızda, fəaliyyət sahənizdə aidiyyəti var. Köməkdirmi? Və yaxud da aidiyyəti var mı? Düz pəncəli uşaqlarda yəni artıq bir seansdan yəni effekt görünür. Osteopatik və fizioterapevtik müalicədən gedir söhbət. Hətta bir kurs etdikdə, bir kursdan sonra effektini görür. Əlbəttə ki, uşaq daimi ortopedik ayaqqabılardan istifadə olunmalıdır. Tabanlıqlar var xüsusi. Yəni bunlardan uzun müddət istifadə etmək lazımdır, bəli. Yəni onlar göstərişdə də əslində yəni bəli. Biz təşəkkür edirik ki, dəyərli vaxtınızı ayırdınız, yəni minnətdarlığımızı bildirdiniz ki, yəni doğrudan da belə bir maarifləndirmə işində bizlə bərabərsiniz və biz də hər zaman sizlə bərabərik. Bəli, dəyərli izləyicilər, əziz tamaşaçılar, bu gün də çox maraqlı bir tibbi maarifləndirici söhbət apardıq. Doğrudan da söhbətimizin mahiyyətində yenə də hər dəfə olduğu kimi sağlamlıq dayanır. Təbii ki, hər birimizin həyatımızda sağlamlığımıza diqqət eləmək önəmli cəhətlərdəndir. Çalışın, sağlamlığınızın qeydinə qalın. Növbəti həkimlə biz proqramında daha bir maarifləndirici söhbət ümidi ilə salamat qalın.